Ümumili lider Heydər Əliyevin anadan olmasının 98-ci il dönümü ilə əlaqədar bugün Yasamal rayonunda ağacəkmə aksiyası keçirilib. Aksiyada Yasamal rayon icra hakimiyyətinin başçısı, rayon ictimaiyyətinin nümayəndələri və təsərrüfat xidmətlərinin rəhbərləri iştirak etdi. Aksiya çərçivəsində şam, küknar, dekorativ gül və kol bitkiləri olmaqla müxtəlif növ ağaclar əkildi. Və hal-hazırda rayonun müxtəlif yerlərində 500 ağac, müxtəlif tipli ağaclar əkilir. Ümumiyyətlə onu da bildirmək istəyərdim ki, Yasamal rayonunda yaşıllıq zolaqların artırılması və onlara qulluq olunması, suvarması diqqət mərkəzindədir. Bakı Dövlət Universitetinin yataqxana şəhərciyinin ərazisində, tələbə şəhərciyinin ərazisində biz birlikdə bu aksiyanı keçirdik və bu ağaclar böyüyəcək və gənc nəslin istirahət bir yerinə çevriləcəkdir və düşünürük ki, ulu öndərin həmişə elmin, təhsilin qayğısına qaldığı kimi İndiki dövrdə də ölkəmizdə aparılan islahatlar bunlar hamısı insanların, xüsusilə də gənclərin rifah halına yönəldilmişdir. Hesab edirik ki, Bakı Dövlət Universiteti özünün dünyaca ən məşhur məzunu olan Heydər Əliyevlə fəxr etməyinə hər zaman haqqı vardır və biz bundan sonra da rayonun ərazisində olan bütün tədbirlərdə birlikdə fəaliyyət göstərəcəyik, birlikdə bu tədbirləri keçirəcəyik. Aksiya çərçivəsində ərazidə geniş miqyaslı təmizlik abadlıq işləri, ərazilərdə yeni ağacların əkilməsi və əvvəlki illərdə salınmış yaşıllıqlara qulluq göstərilməsi işləri görüldü.